Bəzi kütləvi informasiya vasitələri və sosial şəbəkələrdə Şuşa şəhəri istiqamətində Azərbaycanın hərbi qulluqçusunun şəhid olması ilə bağlı qeyri-dəqiq məlumat yayılıb. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildiririk ki, əsgər Həziyev Çingiz Raminoğlu xidmət etdiyi hərbi hissədə baş vermiş bədbəxt hadisə nəticəsində həlak olub. İlkin araşdırmalara görə hərbi qulluqçu intihar edib və buna səbəb ailə məişət problemləri olub. Müdafiə Nazirliyi etik qaydalara riayət edərək hadisənin təfərrüatlarını açıqlamır. Hazırda faktla bağlı cinayətçi başlanılıb və araşdırma aparılır. Müdafiə Nazirliyi bildirir ki, bəzi kütləvi informasiya vasitələri həqiqəti kobud şəkildə təhrif edərək ictimaiyyəti çaşdırır və bununla da düşmənin maraqlarına xidmət etmiş olur. Bir daha dəqiqləşdirilməmiş məlumatların yayılmasının yol verilməzliyini diqqətə çatdırırıq deyə məlumatda bildirilib.